Prezident İlham Əliyev Davosda Pakistan İslam Respublikasının baş naziri İmran Xanla görüşüb. Görüşdə Azərbaycanla Pakistan arasında iki tərəfli əməkdaşlıq məsələləri müzakirə edilib. Baş nazir İmran Xan bildirib ki, Pakistan Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllində ölkəmizin haqlı mövqeyini dəstəkləyir və işğalçı Ermənistanla heç vaxt diplomatik münasibətlər qurmayıb. Azərbaycanda turizmin sürətlə inkişaf etdiyini, xüsusilə müsəlman ölkələrindən gələn ziyarətçilərin sayında böyük artımın müşahidə edildiyini deyən İmran Xan, ölkəmizin bu sahədəki təcrübəsindən yararlanmaq niyyətində olduqlarını bildirib. Prezident İlham Əliyev Kəşmir məsələsində Azərbaycanın Pakistana daimi dəstək verdiyini qeyd edib. Dövlət başçısı həmçinin ölkəmizin qoşulmama hərəkət şərtsivəsində Pakistanı dəstəklədiyini vurğulayıb.